Salamlar, nə bu televiziyasının efirində qadın məsələləri haqqda söhbətlər, verilişlər silsiləsi davam edir. Mən isə onun aparıcısı Lika Çıxitunicəyəm. Biz bugün hal-hazırda qadınların siyasətdə rolu və onların bu sahəyə cəlb olunmasından danışacağıq. Gürcüstanda mövcud olan qeyri-hökumət təşkilatlarının bir hissəsi qanunvericilik ilə bağlı birləşməyə başladılar. Həmin qanun Gürcüstanda siyasi partiyalarda və dövlət strukturlarında qadınların iştirakını nəzərdə tutur. Bəs niyə bu gender bərabərliyini siyasətə qatmaq lazımdır? Bəs bu ölçünün hansı mənfi və müsbət tərəfləri ola bilər? Bütün bu suallara veriliş əsnasında cavab tapa biləcəksiniz. İndi isə bizim bugünkü verilişimizin qonaqlarını sizə təqdim edirəm. Verilişimizin qonaqlarından biri Rusudan Qervalişvilidir. O, qeyri-hökumət təşkilatlarından birinin rəhbəridir. Qeyri-hökumət təşkilatının adı isə Ədalətli Gender Bərabərliyi. Rusudan Qervalişvili Gender Ədalətliliyi Qeyri-hökumət Təşkilatının prezidentidir. Və Maya Qubrava da bizim növbəti qonağımız, o gender məsələləri üzrə ekspertdir. Veriliş isə BMT-nin qadınlar məsələləri, qadın təşkilatı təşkilatının tərəfindən hazırlanıb, layihə isə Qadınlar Sülh, Bərabərlik və İnkişaf üçün adlanır. Layihənin maliyyə dəstəyi isə Norveç hakimiyyəti. Qadınlar, sizi salamlayıram. Təşəkkür edirəm ki, studiyamıza təşrif buyurubsunuz. Gəlin söhbətə başlayaq. Niyə qadınların siyasətə qoşulması vacibdir? Onların siyasətə qoşulmasından nələr dəyişə bilər? Maya xanım, gəlin sizdən başlayaq. Mən də sizi və tamaşaçılarımızı salamlayıram. Bilirsiniz, iş bu yerə çatmalı deyildi ki, qadının siyasətdə rolunu belə istəyərdik. Çünki onsuz da qadınlar iştirak etməlidirlər. Amma təəssüflər olsun ki, belədir. Əlbəttə, onların iştirakı çox vacibdir. Çünki qadınlar bizim əhalinin bir hissəsidir. Bir hissəsi də deyil, böyük hissəsidir. Onların qərarların qəbulunda iştirakı çox vacibdir. Qadınların siyasətdə rolu nəyi dəyişər? Qadınların siyasətə gəlişi ilə siyasətə baxış tamamilə dəyişir. Baxışlar genişlənir və böyüyür. Baxışla birlikdə, həm nəzər nöqtəsi ilə birlikdə, həm də qadınlar siyasətə dəyişikliklər gətirirlər. Qadınların siyasətdə rolu bizim üçün, bu məsələ üzərində işləyən adamlar üçün çox vacibdir. Biz müşahidələr apardıq, gördük ki, məhz qadınları siyasətə cəlb etməyi bacaran ölkələrdə inkişaf var. Məhz bu proses onların həyatlarında dəyişikliklər yaratdı. Onların həyatları daha asan oldu. Məhz məsələ budur elə. Qadın və kişi qərarların qəbulunda bərabər iştirak edərsə, onlar daha yaxşı qərar verərlər, ədalətli qərar verə bilərlər. Qadın və kişinin baxışları fərqli ola bilər. Onlar arasında konsensus, razılıq olmalıdır. Və bununla da daha yaxşı nəticə əldə etmək olur. Bunlar yalnız sözlər deyil, mən faktlarla danışıram. Dünyanın inkişaf etmiş ölkələrində, ölkələri buna faktdır, reallıqdır. Yəni, inkişaf etmiş ölkələrdə ən az 50% gender bərabərliyi qorunur. Qadınların qərarların qəbulunda iştirakı 50%-a çatıbsa, bu əla nəticədir. Çox sağ olun. Bəs, Dan xanım, siz necə düşünürsünüz? Qeyri-hökumət təşkilatının prezidenti kimi? Bu yöndə Gürcüstanda vəziyyət nə yerdədir? Qadınlarda maraq varmı? Siyasi həyata qoşulmaq istəyirlər, maraq varmı? Sizi də salamlayıram, tamaşaçıları da salamlayıram. Bu məsələ ilə bağlı Marneoli televiziyasında qonaq olmağımız bizim üçün böyük hörmətdir. Gürcüstan təəssüflər olsun ki, Avropa İttifaqı ölkələrindən çox xoşa gəlməz yer alır. Yəni, xoşa gəlməz yer dedikdə, qadınların siyasətdə rolundan bağlı nəzərdə tuturam. Belə ki, seçkilər nəticəsində 89% kişi iştirak edib və bu siyasətdə iştirak edirlər, siyasətdə məşğuldurlar. Bunlar bu 89%-ın içinə parlament və yerli hakimiyyət daxildir. Bir nəfər də olsun qadın mer seçilməyib. Ölkədə bir nəfər də desən mer yoxdur. Elə icra başçısı da, qadın icra başçısı yoxdur ölkədə. Daha doğrusu, yalnız bir nəfər icra başçısı seçilib, xanım icra başçısı və biri də təyin olunubdur.
Bütün bu reallıq göstərir ki, qadın məsələlərindən elə də maraqlanmırlar. Amma əslində Gürcüstan əhalisinin 54%-ını qadınlar təşkil edir. Əgər qadına meydanı verməsələr, o necə seçkilərdə iştirak edə bilər, səs verə bilər, yaxud da özü namizəd kimi qoşula bilər. Konstitusiya ilə birbaşa qadınların iki hüququ var: aktiv və passiv. Onlar istəsələr aktiv olarlar, istərsələr də passiv. Seçilən olsunlar, seçkilərdə iştirak etsinlər. Onların hüququ var ki, seçilənlərdən olsunlar. Amma bütün bunlar Gürcüstan üçün böyük problemdir. Bilirsiniz, cəmiyyəti narahat eləyən daha vacib problemlər tribunalardan səslənmir. Çünki tribunalarda qadınlar durmurlar. Bizim Gürcüstan hakimiyyətinin tribunasında qadın rolunu da kişilər aparırlar. Gürcüstan xanım, bəs deyə bilərsinizmi, bugün Gürcüstanda yaranan bu dəhşətli vəziyyətin səbəbi nədir? İlk növbədə bu demdir. Yəni, seçkilər sistemimiz düzgün deyil. Bu seçki sistemi imkan yaradır ki, partiyalı majoritarlar partiya siyahısını əsasən kişilər doldururlar, kişilərdən ibarət olur partiya siyahısı. Yəni, elə bu siyahı elə hazırlayırlar ki, özləri qərar verirlər bu siyahıya. Majoritar dairələrdə isə demək olar ki, kişilərin qadınları təqdim etməsindən ibarətdir. Yəni ki, majoritar dairədə kişi qərar verməlidir, hansı qadın seçkiyə qoşulsun. Yəni ki, qadını seçməsələr, qadının özünü bu sistemə qoşmasalar, qadın seçkilərdə iştirak edə bilməz. Baxmayaraq ki, o yetərincə fəal olsun, yetərincə dərakəli olsun. Onu əgər qatmasan bu işə, o iştirak etməz. Ona görə də ümumiyyətlə sistem dəyişməlidir. Yəni ki, bu yalnız bu sistem vasitəsilə xanımlar, qadınlar siyasi sistemə, siyasətə daxil olurlar və onunla da majoritar demə daxil olurlar. Təsirlər olur, olsun ki, onu kişi təqdim etməlidir, kişilər təqdim etməlidir. Amma bizim ölkədə təqdim etmirlər kişilər. Səbəbkar sistemdir, hazırki vəziyyətimizə səbəbkarı. Gender bərabərliyini qəbul etmə nə deməkdir, Maya xanım? Bu haqda tamaşaçılara məlumat verək. Ruslan xanıma verdiyiniz suala mən hazırda cavab vermək istəyirəm. Sonra da bu növbəti, axırıncı verdiyiniz suala cavablandıracağım. Mən deyərdim ki, bugünkü dəhşətli vəziyyətimizin səbəbi siyasi partiyalardır. Bəli, sistem və siyasi partiyalar. Çünki siyasi partiya bu sistemin birbaşa tərkib hissəsidir. Ruslan xanımın da qeyd elədiyi kimi, siyasi partiya olmadan hakimiyyətə gəlmək, amma Gürcüstanda, Gürcüstanın müstəqil tarixində güclü siyasi partiya yaranmayıb, yarana bilmədi. Amma hazırda ölkəmizdə mövcud olan partiyalar arasında da fərq var. Bunları yaxşı görürük. Amma siyasi partiyaların əksəriyyətinin demokratiya yolu ilə getmədiyinə görə, biz bilə bilmirik ki, seçkilərdən əvvəl siyahı necə hazırlanır, hansı yolla hazırlayırlar. Yəni ki, siyahıya daxil edilən insanlar qazanmırlar bu siyahıya daxil olmağı. Deyək ki, birinci mərhəliyi keçib, ikinci mərhəliyi, üçüncü mərhəliyi keçib, ona görə də siyahıya daxil edirik. Belə bir şey mövcud deyil. Bu sistemin içində daxil olan partiyaların belə bir hərəkətlərinə baxsaq, deyə bilərik ki, qadınların siyasətə gəlməyi, qadınlar bu şəkildə irəli gedə bilməzlər. Qadınlar bu şəkildə irəli getirməsi mümkün deyil qadınların. Hazırda bizdə 11%-dir qadınlar. Ölkədə 100-dən 11% iştirak edirlər siyasətdə və bununla biz razılaşmalıyıq. Əgər sistem dəyişməsə, bu faiz də artmayacaq. Bəs siyasi partiyalar nə eləməlidirlər ki, qadın liderləri cəlb eləyələr? Siyasi partiyalar kişiləri seçdikləri kimi, öz daxillərində təyin etdikləri kimi qadınları da təyin eləməlidirlər heç olmasa ən azından. Yəni, əslində lider kişilərin seçilməsi prosesi də böyük resurs tələb etmir. Ona görə də böyük ehtiyat lazım deyil qadın liderlərinin yaranması. Əsas odur ki, insana biz göstərək ki, ona göstərək ki, o həqiqətən də partiyaya lazımdır, ehtiyacı var. Əsas odur ki, partiyanın üzvü partiyaya sadiq olsun. Əgər insan partiyaya sadiqdirsə, o həmişə
partiyanın maraqlarını təmsil edəcək. Bəs partiya nə etməlidir? Hazırda biz partiyanın etdiyi işləri biraz asanlaşdırmağa çalışacağıq. Cəlb etmə mexanizmi odur ki, yəni siyasətdə hakimiyyət belə bir qərar verməlidir ki, hər bir siyasi partiya faizlərlə, hissələrlə bu qədər hissə qadını cəlb eləməlidir, bu qədər hissə də kişiyi cəlb eləməlidir siyasi prosesə. Hazırda Gürcüstanda qadınların siyasətdə rolunun artırılması üçün təşkilat yaranıb. Bu təşkilata qeyri-hökumət təşkilatları da daxildir, beynəlxalq təşkilatlar da daxildir, müxtəlif siyasi partiyalar da, yəni partiyanın üzvü olan qadınlar da burada iştirak edirlər, ombudsman aparatı da. Yəni siyasətlə, seçki prosesi ilə əlaqəsi olan hər bir struktura bu təşkilata qoşulub. Bizim öz qanunvericilik təşəbbüsümüz var cəlb etmə mexanizmi ilə bağlı. Kvota müəyyən miqdarlı yer deməkdir, norma deməkdir. Daha doğrusu desəm, faiz norması deməkdir ki, hansı siyasi partiyalar, siyasi sistem qorunmalıdır. Bu normanı siyasi partiyalar siyahı hazırlayarkən, özünün siyasını hazırlayarkən qorunmalıdırlar. Siz bilirsiniz ki, hazırda Gürcüstanın iki sistemi var, seçki sistemi var. Onlardan biri proporsiyaldır, digəri isə majoritar. Belə ki, bizim təklifimiz budur ki, siyasi partiya proporsiyal siyahı ilə ən az 50% digər cinsin nümayəndəsini təmsil etməlidir, təqdim etməlidir. Ola bilsin bu kimlərdəsə təəccüb oyandıra əslində, amma əslində biz siyasi seçkilərdən sonra 38 qadını gözləyirik hər bir partiyada. 38-i ona görə deyirəm ki, ola bilsin ki, majoritar sistemdə də qadınlar ola. Amma bu çox az faizdir. Amma bütün bunlar vacib olandan sonra siyasi partiya heç bir şey edə bilməz. Məcbur qadınları da özlərinin siyasiyyə daxil edəcəklər. Çünki Gürcüstanda 40%-dan azı qadın olan siyasi partiya mövcud deyil, üzvlərinin sayını. Biz onlara dəstək olacaq, siyasi partiyalara dəstək olacaq ki, bu qadınların siyasətə, onların siyasına daxil olması mümkün olsun. Onlara göstərəcəyik. Yəni, biz belə insanlara treyninglər keçəcəyik, maarifləndirici tədbirlər təşkil edəcəyik. Xatırlayırsınızsa, biz sizin efirdə seçki sistemində iştirak etmək istəyən qadınlarla birlikdə çıxış etmişdik. Biz efir vasitəsilə seçicilərlə o qadınları tanış etdik. Biz bölgə televiziyaları ilə fəal əməkdaşlıq edirik. Biz düşünürük ki, məhz qadınlar üçün, ümumiyyətcə siyasətçilər üçün bölgə televiziyaları çox vacibdir. Çünki öz seçicilərinə, öz tamaşaçılarına onlar öz fikirlərini asan çatdıra bilirlər. Bilirsiniz, bu kvota dediyimiz norma, yalnız bu norma vasitəsilə bizim Gürcüstanımız hazırki sistemi dəyişə bilər. Yəni, məcburi olaraq siyasi partiyalar öz siyahılarına qadınları da daxil edərlər. Ჩვენ აქტიურად ვმუშაობთ რეგიონალურ ტელევიზიებთან, იმიტომ რომ ჩვენ მიგვაჩნია, რომ სწორედ რეგიონალური ტელევიზიებია ყველაზე კარგი გზა ქალთა და საერთოდ პოლიტიკოსისთვის, რომ მისი სათქმელი ადვილად გააგებინოს იმ ადამიანებს, ვისაც აპირებს მუშაობას, ვისთვისაც აპირებს მუშაობას. ამიტომ კვოტირება არის ის საშუალება, ასე ვთქვათ, პანაცეა ამ შემთხვევაში, წამალი, რომელიც გადაარჩენს საქართველოს აი იმ დისბალანსის. Elə burdaca sizdən soruşmaq istəyirəm. Ola bilərmi ki, bu normalar əsasında siyasətə cəlb olunan qadınlar təhsilli olmasınlar, ali təhsili, yəni ki, bu siyasətdə özünü aparmağı bilməyən qadınlar parlamentə düşərlər. Mən inanmıram ki, hazırda olan kvalifikasiya maarifli insanlardan fərqlənələr. Buna görə Gürcüstan əhalisi narahat olmasınlar. Belə insanların reytingləri daha yüksək olacaq. Çünki kişilər və qadınlar arasında mübarizə başlayacaq. Onlar öz işlərində daha dərinlərə gedəsi olacaqlar. Onlar daha çox işlərinlə məşğul olacaqlar. Ən azından ona görə ki, onların hər biri təsdiqləyəsi olacaqlar ki, siyasətçi olmalıdırlar.
Həqiqətən də siyasətdə qalmalıdırlar. Ola bilər ki, orada fərqli fikirli insanlar olsun, bilikləri biraz da az olsun. Bilirsiniz, bu insanlar bir neçə ay ərzində, çox qısa bir müddətdə parlamentarın biliklərini əldə edə biləcəklər. Onlar parlamentdə nə edəcəklərini yaxşı biləcəklər. Bizim seçimimiz çox deyil, ölkədə olanlardan seçəsi olur. Amma siyasi partiyaların elə bir resursları var ki, daha yaxşı qadını, daha yaxşı kişini siyahılarına daxil eləyələr. Onlar layiqli insanların ola biləcəyi parlament yarada bilərlər, parlament kollektivi. Belə olduqda onlar ölkəmiz çətin vəziyyətdən çıxara bilərlər. Çox təşəkkür edirəm. Ruzudan xanım, sizin nəzər nöqtənizdən mənə maraqlıdır. Necə düşünürsünüz? Risklər mövcuddurmu? Siyasi partiyalar necə etməlidirlər ki, layiqli qadınları siyahlarına daxil edələr? Bu mövzu ilə bağlı nə düşünürsünüz? Mən çox qısa bir cavab vermək istəyirəm. Gəlin, yadımıza salaq. 10 il əvvəl bizim siyasi həyatımızın vəziyyəti necə idi? Gürcüstanın Respublika meydanında 5 nəfər xanım seçilmişdi. 18 il, 21 il bundan əvvəl danışıram. Ondan sonra bu qədər vaxt Gürcüstanda çox şeylər dəyişdi. Bizim Gürcüstan müstəqil respublikadır. Bu müddət ərzində Gürcüstan çox böyük bədbəxtliklər keçirdi. İşğal olundu torpaqları. Amma bu qədər şeylərdən sonra heç düşünmürlər ki, qadınlar sülh tərəfdarıdırlar, bərabərlik tərəfdarıdırlar və qadınlar siyasətdə iştirak etməlidirlər. Yəni, kişilər kimi onlar da bu meydanda lider olmalıdırlar. Yəni, istəklər bu bərabər iştiraka nail ola bilmədik. Ona görə də hazırda siyasi norma çox vacibdir. Müvəqqəti olaraq bu norma tərtib olunacaq, siyahlara qadınlar da daxil ediləcək və bundan sonra mübarizə başlayacaq. Kişilər öz partiyalarına qadınları da cəlb edəcək. Qadınlara vaxt veriləcək, imkan veriləcək ki, onlar cəmiyyətdə onları narahat edən problemləri irəli çıxarsınlar və həlli yoluna çalışsınlar, həll etməyə çalışsınlar. Hazır ki, bizim siyasi durumumuz heç də demokratiya olduğunu göstərmir. Parlament birbaşa güzgüdür, ölkənin güzgüsüdür, əhalinin güzgüsüdür. Bu parlamentdə əhalinin hər bir üzvü olduğu kimi, reallıqda olduğu kimi təmsil olunmalıdır. Ona görə də cəmiyyət necədirsə parlamentdə elə olmalıdır. Amma hazırda olan vəziyyət süni yaranmış vəziyyətdir. Çünki bütün bunlar süni hazırlanmış komandadır. Komanda prinsipi ilə hazırlanıbdır. Bəli, heç bir demokratik normalardan istifadə olunmayıbdır. 7 yığıncağın hər birində eyni insanlar iştirak edə bilər. Onların müəyyən gücləri, səlahiyyətləri var və bundan istifadə edirlər. Yəni, demokratiya nəticəsində qüvvələrin bərabərliyi qorunmalıdır. Çünki cəmiyyətin əksəriyyətini narahat edən problemlər irəli sürülərsə, onda demokratiya haqda danışmağa dəyər. Mən hesab edirəm ki, tüm bunlarda heç bir təhlükəyə yer yoxdur. Bilirsiniz, İnkişaf etmiş ölkələrin təcrübələrindən irəli gələrək vəziyyət belədir ki, siyasi partiyalarda, ümumiyyətlə siyasi həyatda ən az 40% qadın iştirak edərsə, cəmiyyətin problemləri haqda düşünməyə dəyər. Yəni, həqiqətən də əhali narahat edən problemlər parlamentə qədər gedib çıxır. Amma qadınların sayı az olanda onlar səslərini yüksəldə bilmirlər və onları narahat edən problemlər tribunadan səslənə bilir. Təhlükə deyil, bu təqdirdə mən sülh şafı görə bilirəm. Qadınlar çox fəallarlarsa, siyasətdə iştirak eləməklər, imkan yaranarsa, ölkədə şafdan söhbət gedə bilər. Deməli, cəmiyyətin narahat edən problemlərin həlli yalnız o zaman mümkün olar. Ustan xanım, gəlin bu məsələyə ikinci tərəfdən baxaq ki, qadınlar həqiqətən də görək siyasətə gəlmək istəyərlərmi, lider olmaq istəyərlərmi? Bu istiqamətdə Gürcüstanda vəziyyət nə yerdədir? Siyasi həyata atılmaq istəyən fəal lider qadınlar varmı? ალბატონები ვინც ვისაც აქტიურად უნდა ჩაბმა პოლიტიკურ ცხოვრებაში პარტიის შემოადგენლობაში პარტიანან თარჩებინდა მე ვარ ბუთუნ პარტიალარინ თარჩებინდა
Bu partiyalarda üzv olan kadınlar ümumiyyətlə siyasete cəlb olunublar, siyasi işlerle məşğuldurlar. Partiyanın işi elə siyasetin işi deməkdir. Amma onları birinci dəfə hansı vəzifəyə gəliblərsə, partiyada elə o vəzifədə də saxlayırlar, irəliləyiş olunur. Bilirsiniz, bax, iclaslar olanda partiyaların üzvləri, qadınları, liderləri gəlirlər, toplanırlar, bizimlə müzakirələr aparırlar və qeyd edirlər ki, biz hardan tapaq partiyalara başqa qadınları əlavə etməyə qadın yoxdur. Əslində isə həmin qadınlar orada oturub yalnız katibəçilik edirlər, yazı pozu işinə baxırlar. Liderliyə qadınlar layiq görülmür partiyalarda. Bəli, partiyalarda qadınlar var. Lakin onları irəli çıxmağa qoymurlar. Bir yer hükumət təşkilatı var ki, bu məsələlərlə məşğuldur. Maya xanım da onların nümayəndəsidir. Onlar illər ərzində daim elə bir qadınlarla işləyirlər, elə bir qadınlarla qadınları hazırlayırlar ki, hansılar ki, siyasətə gəlməyə, Gürcüstan siyasətində iştirak eləməyə hazırdırlar. Belə qadınlarla qeyri-hökumət təşkilatı məşğul olur, onları hazırlayır. Qeyri-hökumət təşkilatları çalışırlar ki, hazırda bizim siyasətdə olan vəziyyətimiz dəyişsin. Bu isə Gürcüstan üçün ən əla, ən layiqli ehtiyatlardır. Bax, bu qadınları qeyri-hökumət təşkilatları illər ərzində elə hazırlayırlar ki, heç kişi siyasətçilər belə bu qədər hazırlaşmırlar və belə qadınlardan qorxmağa başlayırlar. Məhz rəqabət də bu deməkdir. Bilirsiniz, hazırda elə bir dövr gəlir ki, Gürcüstanda elə bir dövrə başlanılır ki, kişilər bu dövrdə qadınlar üçün rəqabət, qadınları rəqabət görərək onlarla rəqabət aparmağa hazır olmalıdırlar. Mən fikirləşirəm və ümid edirəm ki, bu dövr çox yaxın zamanlarda gələcək. Artıq ilk addımlar da bu gündə olsa görünür. Mən qadınların başqa-başqa istiqamətlərdən qərarların qəbulunda iştirak etməyə gəlməsini alqışlayıram. Maya xanım, elə burada cavab verə bilərsinizmi? Sizin qeyri-hökumət təşkilatı qadınlara nə kimi yardımlar edir və onlara nə məsləhətlər görür? Bizim təşkilatın adı Gender Bərabərliyi Şəbəkəsidir. Bu şəbəkə ümumiyyətlə Gürcüstanı özündə cəmləşdirir. Gürcüstanın hər yerində fəaliyyət göstərir. Tiflisdə və Gürcüstanın 10 bölgəsinin hər birində varıq. Şəbəkənin özünün koordinatorları və yardımçı koordinatorları var. Bu təşkilat təhsil yönlü tədbirlərdən əlavə dövlətdə gender bərabərliyinə nail olmaq üçün məşğuldur. Biz yalnız qadınların güclənməsi üzrə çalışmırıq, biz həm də dövlətdə, hakimiyyətdə gender bərabərliyinə nail olmaq üçün çalışırıq. Biz istəyirik ki, Gürcüstanda gender bərabərliyinin qorunduğu siyasi mərhələ yarana. Bizim məqsədimiz odur ki, parlamentdə yaxud özünü idarələrdə, region rəhbərliklərində çalışan, region hakimiyyətlərində, yerli hakimiyyətlərdə fəaliyyət göstərən partiyalara yardımçılıq edək. Bizim onlarla əməkdaşlıq memorandumu, sərəncamımız var, birlikdə imza atmışıq. Bizim əsas orada yardımlarımız qarşılıqlı olmalıdır. Əsas birinci məsələ isə qadınların siyasətə gəlişi məsələsidir. Biz partiyalarla birlikdə qadınların təhsil almasının tərəfdarıyıq, maariflənməsinin tərəfdarıyıq, həm də siyasətə gəlişinin. Biz müəyyən kampaniyalar keçiririk partiyalarla birlikdə ki, belə qadınlar, lider qadınları aşkarlayaq, siyasətə gətirə bilək, seçkilərdə onları üzərə çıxara bilək. Elə qadınlar var ki, heç bir partiyanın üzvü deyirlər, amma özlərini gələcəkdə siyasətdə görürlər. Bunlar kəndlərdən ola bilərlər, rayonlardan ola bilərlər. Bax, belə qadınları biz üzərə çıxarmağa çalışırıq. Belə qadınlar üçün bizdə xüsusi məlumatlar bazası var. Biz bu məlumatları, qadınlar haqqında məlumatları siyasi partiyalara veririk ki, onlar seçim eləyələr. Bəli, onlar seçim etmək artıq siyasi partiyaların əlindədir. Onların özləri bu qadınları cəlb eləməli, yol göstərməlidirlər.
Məhz bundan sonra qadın qərar verə biləcək ki, hansı partiyayı seçsin, hansı istiqamətdə getsin. 2014-cü ildən biz bu işlə məşğuluq, partiyalara bu yöndə yardım etməyə çalışırıq. PR da çox mühüm rol oynayır. Bizi tanıtmaq lazım idi regionlarda, bölgələrdə ki, bizi eşidələr bu siyasətə gəlmək istəyən qadınlar. Məhz bu işdə bizə Regional Yayım Assosiasiyası imkan yaratdı. Televiziyalar, yerli televiziyaların rolu da böyükdür bu məsələdə. Həmçinin belə seçicilərlə münasibət yaratmaq üçün də yerli televiziyalar böyük rol oynayır. Yerli televiziyalarda çıxış edərək seçicini özünə cəlb edə bilirsən. Seçicilər canlı yayıma belə zəng vuraraq səninlə əlaqə saxlaya bilirlər. Canlı diskussiya çox vacibdir. Bununla da yeni siyasətə başlayan insanlar fəallaşmağa başlayırlar, mükəmməlləşməyə, təcrübə toplamağa başlayırlar və birbaşa öz seçiciləri ilə əlaqələri, ünsiyyətləri yaranır. Bu işdə Gürcüstanda artıq mövcud olan institusional mexanizmlər vacibdir. Bayaq Rusudan xanım danışanda mənim də yadıma düşdü. Məhz vacib olan məsələləri, parlamentdə irəli sürülən məsələləri qadınlar səsləndirmişdilər. 2006-cı ildə doğrudur, gender bərabərliyini qorumaq üçün institusional şöbə yaranmışdı və o yalnız spikerin yanında dayanırdı. Amma bu demək deyil ki, həmin bu spikerin yanında dayanan qurum məhz parlamentin qarşısına çıxış edirdi. Xeyr, belə deyildi. Həmin bu qurum iki məsələni irəli sürə bildi. Onlardan biri ailədə şiddətdir. Ailədə şiddət qanunudur. Bu da ən çətinlərdən çətin qanun layihəsidir. Həmin zaman Ketevan Mahiyaşvili adında parlament üzvü var idi. Həmin xanım bu ailədə şiddətə qarşı qanunu yarada bildi və parlamentdə bu qanun vericiliyi səsə qoydu. Bu ailədə şiddət qanunundan əvvəl isə trafiping qanunu var idi. Bu qanun da çox ağır qanun idi. Amma Gürcüstan üçün çox vacib qanun vericiliyi idi. Məhz bu iki məsələ Gürcüstanın qarşısında duran ən vacib məsələni o parlamentdə parlamentin daxilində mövcud olan gender bərabərliyi şəbəkəsi yaratmışdı, irəli sürmüşdü. Gender məsələlərimizin irəli sürülməsi demək olar ki, qızıl dövrü sayılır bizim siyasətin. Bu qızıl dövrü demək olar ki, 2008-ci ildən başlayıb özünü göstərir. İndi artıq təzə parlament yarandı. Baxmayaraq ki, parlamentdə qadın nümayəndələrinin sayı azalıb cəmi 6% olubdur. Həmin zaman biz bu işləri bacara bildik. Rusudan xanım şuranın rəhbəri idi. Əvvəllər spikerin yanında qurum yaranmışdısa, indi artıq spikerin müavini vəzifəsində dayanmışdı. Bu, heç bir sıravi parlamentin üzvü sayılmırdı. Bu şura birbaşa spikerin yanında onun müavini kimi şuranın rəhbəri söz deyə bilirdi. Bu da yüksək vəzifə sayılır. Həmin o dövr ərzində biz gender bərabərliyi qanununu ərsiyə gətirə bildik. Seçki kodeksində dəyişikliklər edə bildik. Elə addımlar atdıq ki, məhz azlığın bir hissəsi olan qadınların irəli sürdüyü məsələlər idi. İrəli sürdük bizdə. Təsəvvür edin ki, parlamentdə 6% deyil, daha çox qadın olsa və bu önəmli məsələlərdə bir-birlərinin dəstəyi olsalar, ölkə üçün daha maraqlı layihələr və proqramlar yarana bilər. Elə bax bunu götürək ki, Gürcüstan bölgələrində uşaq bağçaları belə deyək, arzu olunana çevrildi, tapılmır uşaq bağçaları və bu bağçaların olmaması da qadınların kənddə olmasına problem yaradır, daha da çətinləşdirir onların işini.
Yalnız qadının deyil, həm də uşağın problemidir bu. Çünki uşaq bağçaya getməyəndə sosiallaşmış olmur. Kənd bilirsiniz ki, tamam başqa bir mühitdir. Orada kəndin öz aurası, öz mühiti var və ola bilsin ki, bu uşaq tamamilə oradan heç uzaqlaşmaya. Bu kənddən bir az da olsa uzaqlaşmağı uşaq 6 yaşda, 7 yaşda bacara bilir məktəbə gedən zaman. Amma bu artıq asosial sayılır. Yəni uşaq inkişaf etməmiş gedir məktəbə. Bağça isə, uşaq bağçası isə yalnız ananın yardımı deyil, həm də uşaqların sosiallaşması deməkdir. Onların yeni tanışları, yeni qrup yoldaşları olur. Cəmiyyətdə öz sözlərini deyə bilirlər. Öz cəmiyyətlərində onlar öz yaşıdları ilə söhbət apara bilirlər. Və bu artıq yad insanlar olur. İlk öncə uşaq bağçaya gələndə onun qrup yaşıdları, həmyaşıdları onlar üçün tanış olmur, amma onlar vaxt keçdikcə tanış olurlar, müəllimlə tanış olurlar. Bütün bunlar uşağın cəmiyyətə inteqrasiyası deməkdir. Axı uşaq bağçasında olan uşaqlar hamısı bir uşağın ailə üzvləri deyil və tamamilə başqa-başqa insanları orada görə bilirsən. Amma evdə olanda yalnız ailə üzvlərini görür uşaq. Bilirsiniz, uşağı bağçaya qoymaqla düzdür, qadın azad olur, bir neçə saatlik da olsa öz işləri ilə məşğul ola bilir. Amma həm də qadın uşağı bağçaya qoymaqla uşağı inkişaf etdirmiş olur, ailə üzvləri uşağı inkişaf etdirmiş olurlar. Bundan əlavə bizim pedaqoqların qışlığı da var məktəblər, kəndlərdə, bağçalarda dərs deyəcək, dərs tədris edəcək pedaqoqların sayı da azdır. Məktəblərdə ki, pedaqoqlarımız yoxdur. Niyə yoxdur? Çünki Gürcüstan parlamentində heç vaxt qadınların sayı çoxalmadı və qadınlar fikirləşmədilər ki, bir təhər necə də olsa, kişiləri də məktəbdə işləməyə imkan yaradaq, kişilərin işləməsinə. Məktəblərə kişi pedaqoqlarını daxil edənə də ki, biz bu problemlərdən canımızı qurtara bilməyəcəyik. Daim indi üzləşdiyimiz problemlər olaraq qalacaqlar. Əgər biz istəyib baxmasaq ki, görək bizim problemimiz nədir, problemlərimizlə tanış olmasaq, heç vaxt onların həlli yolunu da tapa bilməyəcəyik. Bilirsiniz ki, xəstənin vəziyyətindən çıxış yolu, müalicə yolu, diaqnoz və müayinədir. Bizə ilk növbədə diaqnoz lazımdır, diaqnozu az da olsa bilirik və müalicə mərhələsinə keçməliyik. Biz bu problemləri dilə gətirməliyik, paylaşmalıyıq və həllini tələb etməliyik, gəncləri bu işlərə cəlb eləməliyik. Biz əgər gənclərin durumunu belə problemləri irəli sürərək yaxşılaşdırsaq, bizim ətraf mühitimiz də düzəlmiş olar. Bu problemlərin hər biri birbaşa qadınların problemidir. Çünki qadınlar birbaşa bu gənclərlə məşğuldurlar, uşaqlarla məşğuldurlar və onları narahat edən problemləri qadınlar daha yaxşı görürlər. Gənclərin problemlərini, onların problemlərinin həlli yollarını qadınlar bilirlər. Körpələrimizin inkişaf etməməsinin səbəbi isə yalnız qadınların ətrafında, qadınların arasında böyümələridir. Məktəbə kişi daxil olmur və ona görə də sağlam təfəkkürlü uşaq olmur məktəbdə. Bizim qeyd etdiyimiz kimi, siyasətdə qadınların təmsilçiləri çox olmalıdır. Təhsil sistemində də Gürcüstanın böyük problemləri var. Məktəblərə kişilər də daxil olmalıdırlar. Kişi pedaqoqlar peyda olana dək bizim məktəb şagirdləri ilə problemlərimiz olacaq. Nə etməliyik, çıxış yolları nədədir? Bunları həll etmək üçün parlamentimiz var, nazirliklərimiz var, hökumət var. Bu iki məsələnin həlli üçün bu sadaladığım strukturalar düşünməlidirlər. Qadınların sayının siyasətdə çoxalması, kişilərimizin məktəbdə sayının çoxalması.
Bu sistemlər düzəlsə, biz tamamilə başqa Gürcüstanda uyanmış olacağıq. Mənim fikrim belədir. Sudan xanım, sizin çalışdığınız sahədə çalışaraq hansı nəticələri əldə edə bildiniz? Hazırda yalnız parlamentdə deyil, elə Gürcüstanı ümumi götürək, Gürcüstanda da qadınlar nə dərəcədə fəallaşdılar? Bəs qadınların özləri ölkə üçün faydalı məsələlərin həllində, onların həllinə qərar verməkdə iştirak etmək istəyirlərmi? Mən fikirləşirəm ki, sizin verdiyiniz bu sual çox vacib suallardan biridir. Çünki bu yöndə işə, gender bərabərliyinə nail olmaq üçün işə, fəaliyyətə biz indi başlamamışıq, çoxdan başlamışıq. Düzdür, mən indi bunun tarixini haqqda danışmaq istəmirəm. Fəal qadınların hərəkatı 90-cı illərin sonlarında başlandı. 90-cı illərin sonlarından bu hərəkat ümumiyyətlə dünyadakı qadın hərəkatlarının yaşadıqları qarşı durmaları yaşadı. Nümunə üçün mən demək istəyirəm ki, 2008-ci ildə 32.500 imza toplandı. Bu imzalar notarial şəkildə təsdiqlənmiş imzalar idi, xanımların imzası idi. Bunun şahidi, bunu təşkil edən, həyata keçirən elə məhz bizim qarşımızda dayanmış Maya xanımdır. O da mənimlə razılaşar. Maya Kuprava bu işi başqa koalisiyalar və təşkilatlarla birlikdə həyata keçirmişdi. Bu müqavilə parlamentə daxil oldu. Sonradan müəyyən hadisələrə görə, məlum olan hadisələrə səbəb, istədiyi inkişafa nail ola bilmədi bu müqavilə. Amma bir şeyə nail oldu ki, parlamentdə daim fəaliyyət göstərəcək institut yarandı. Amma sıravi qanunların qəbulunda iştirak edə bildi. Fəaliyyət planının qəbul olunmasında böyük rol oldu. 2015-ci ili, mən qeyd eləmək istəyirəm, 2015-ci ili Gürcüstan prezidenti qadınlar ili elan edibdi. Bu, ölkənin xarici və daxili ali siyasətidir. 2015-ci ildə bəzi nazirlər qərarların qəbulunda iştirak edəcək, birbaşa qərar verəcək nazirlərin qadın olması, ali məhkəmənin sədrinin qadın olması. Bax, bütün bunlara bu il nail ola bildik və bütün bunlar heç də az iş deyil. Qadın hərəkatının özünün logik nəticələri var. Amma bütün bunlar real olaraq hərəkatın işləridir, hərəkatın fəaliyyəti nəticəsində qadınlar bunlara nail ola bildilər. Bütün bunları parlament eşitməlidir, partiyalar eşitməlidir və zamanında qərar verməlidirlər. Əks təqdirdə qadın hərəkatı heç də geri çəkilməyəcək, o günü gündən inkişaf edir, irəli gedir. Hər gün onun üzvləri artır. Xüsusilə də bütün bunlar şiddətlərə, ailədə cinayətlərə görə daha da gücləndi. Təəssüf eləyirəm ki, bütün bunlar son 2 il ərzində üzərə çıxdı, aşkarlandı, amma indiyədək də mövcud idi. Gürcüstanda qadınlar şiddəti bağışlamayacaqlar və onunla ayaqlaşmağa çalışmayacaqlar. Mən bütün qadınlara bunu şamil edirəm. Onların arasında milli azlıqların nümayəndələri olan qadınlar da var. Amma bu qadınların, adi gürcü qadınlarından fərqli olaraq daha çətin spesifik problemləri var. Nümunə kimi göstərim, erkən yaşda nikah problemləri və s. Ona görə də mən bütün qadınlara müraciət etmək istəyirəm. Mən eşitdim ki, sizin televiziya rəqəmsal televiziyaya çevrilir. Bu da böyük hadisədir və sizi bu münasibətlə təbrik edirəm. Mən kişilərə müraciət edirəm ki, zamanında tezliklə qərar qəbul etsinlər və yanlarında qadınları görmək istəsinlər. Ki, Gürcüstanımızda elə qadınlar var ki, onları siyasətə cəlb etməklə Gürcüstan ölkəmiz çox böyük faydalar əldə edəcək.
və biz də bu işdə onlara yardımçılıq edəcəyik. Çox təşəkkür edirəm, maraqlı söhbət alındı. Gəlin indi küçə sorğusuna baxaq, izləyək, görək Marneoli sakinləri necə düşünürlər, qadınların siyasətdə olub-olmaması vacibdirmi, yoxsa yoxmu? Gəmdək də alpın da tətəş. Şifrə qaydacaq. Mən düşünürəm ki, bu məsələ çox maraqlıdır. Mən fikirləşirəm ki, qadınlar bəli, məşğul olmalıdırlar, siyasətlə də məşğul olmaları yaxşıdır. İnsanları belə bölmək düzgün deyil axı. Allah qarşısında qadın, kişi hamısı eynidir. Qadının və kişinin eyni bərabər fikirləri və bacarıqları var. Həm fiziki olaraq, həm də əqli olaraq, əqli cəhətdən. Mən düşünürəm ki, siyasətdə qadınların da çox olması çox vacibdir və çox maraqlı alınar. Mən düşünürəm ki, qadınlar siyasətdə olmalıdırlar, özdə fəal olmalıdırlar. Bu, ölkəmizdə bir çox şeyləri dəyişə bilər. Ümumiyyətlə, ölkə siyasətini dəyişə bilər. Belə olsa, bizim siyasətimiz daha da human olar. Düşünürəm ki, qadınların siyasətə gəlməsi, orada qərarların qəbulunda iştirak etməsi ölkə üçün böyük fayda verə bilər və daha da siyasəti irəli çəkə bilər, inkişaf etdirə bilər. İnsan insandır, qadın və kişini niyə ayırmalıyıq, niyə bölməliyik? Əlbəttə, siyasətdə qadınlar mütləq fəal iştirak etməlidirlər. Hazırda elə bir dövrdür ki, qadınların siyasətə qoşulması problem deyil. Tarixə nəzər salsaq, bilirsiniz ki, Çar Tamar məhz qadın idi. Qadının da hər şeyə kişi kimi hüququ var, ixtiyarı var. Mən düşünürəm ki, qadınlar siyasətdə olmalıdırlar. Çünki dərakəli qadınlarımız çoxdur. Nümunə kimi Almaniya kanslerini gətirə bilərəm. Çox ağıllı qadındır. Bizim bir çox qadınlarımız var. Hansılar ki, hazırda siyasətdə məşğul olan, siyasətlə məşğul olan kişilərdən dəfələrlə axıllıdırlar. Əlbəttə, qadınlar da kişilər kimi siyasətdə olmalıdırlar. Buna ehtiyac var. Qadınların hər şeyə hüquqları var. Sürücü olalar, prezident olalar və siyasətdə iştirak eləyələr. Canlı yayıma geri qayıdırıq. Qadınların siyasətdə iştirakından və gender kodlarından danışırıq. Maya xanım, növbəti sualımı sizə vermək istəyirəm. Bu istiqamətdə ölkəmizin hansısa öhdəlikləri varmı? Bilirsiniz, mən bir şey demək istəyirəm. Mən həmişəki kimi, həməşədə hər bir insanın fikrinə hörmət edirəm, hörmətlə yanaşıram. Bilirsiniz, çünki hamı bizi kimi eyni fikirdə olsa, belə olsaydı, heç bu haqda danışmazdıq da, gender bərabərliyi haqda heç danışmağa ehtiyac da olmazdı. Bəli, əks fikirdə olanlar var və olsunlar o fikirdə, nə deyirik, biz onlara da hörmətlə yanaşırıq. Bu istiqamətdə heç bir diskriminasiya yoxdur. Problem burasındadır ki, sənin əhalinin 52%-dən çoxu qadındır, amma onların təmsilçisi yalnız 10%-dir. Yəni, təmsilçisi deyəndə ali qanunvericilik strukturlarını nəzərdə tuturam. Yerli hakimiyyətlərdə, rayonlarda isə rayon rəhbərliklərində yalnız 11% qadın işlə təmin olunub. Bu faiz isə həddindən artıq dəhşətli göstəricidir. Demək olar ki, ölkənin 54%-i ölkədə mövcud olan yaşayan qadınların 54%-i ali təhsillidir. Amma bu 54%-dan yalnız 11%-i özünü qərarların qəbulu verilən hakimiyyət strukturlarında işlə təmin ola bildi. Diskriminasiya haqda danışırıqsa, məhz bu normalara diqqət ayıraraq danışa bilərik. Axı, qanunvericiliklə konstitusiyaya əsasən bizim tamamilə hüquqlarımız bərabərdir. Qadın-kişi ayrılığı, ayrı seçkiliyi yoxdur Gürcüstan qanunvericiliyində.
Ona görə də başqa şeylərdə də bizim əlçə tanıdığımız bərabər olmalıdır. Hər şeyə hüququmuz olmalıdır. Amma təəssüf ki, ölkə 25 il ərzində çox ağır vəziyyətdədir. Biz bunu etiraf edirik. Biz elə bir millətik ki, problemlərimizi etiraf edirik və problemlərin üzünə baxırıq. Bizim hakimiyyətdə problemimiz var, hakimiyyətə gəlmə problemimiz var. Və düşünürük ki, bütün bu problemlərin həlli üçün qadınlar fəallaşmalıdırlar. Belə olsa prosesi sağlamlaşdırarlar qadınlar. Yəni, ümumiyyətlə bu məsələyə münasibətləri dəyişə bilər. Mən indi istəmirəm cəmiyyətdə olan bəzi fikirləri aşkarda danışam. Nümunələr çəkmək istəmirəm. Çox ağır problemlərimiz var. Biz deyirik ki, bunların həlli, bunlardan çıxış yolu qadınların siyasətə gəlməsindədir. Qadınların siyasətə gəlməsi kimi kişilərin də məktəbə daxil olmasını nəzərə almalıyıq. Əgər bizə qulaq asıb bu məsələlərə önəm versələr, çox yaxşı olar. Mən belə baxıram ki, doğrudan da bizə diqqət ayırmaq istəyirlər ki, qadın hərəkatı Ruzuqan xanım da qeyd elədiyi kimi çox güclüdür və artıq partlamağa gəlir, pik nöqtəsinə çatacaq. Biz demirik ki, bu hansısa təhdiddir. Ticarətə artıq uzun zamandır başlamışıq. Hər bir siyasi partiyayla görüşmüşük. Biz bütün siyasi partiyalarla görüşərək söhbət elədik və dedik ki, başa düşürük, siz öz siyasi gələcəyinizdə qadınları görmürsünüz. Amma biz bu işdə sizə yardımcı olacaq qadınları sizə təqdim edəcəyik. Əgər qadınlar özlərini sərbəst hiss eləmirlərsə, açıq hiss eləmirlərsə, biz onlara yardımçılıq edəcəyik. Amma bu demək deyil ki, biz bunu tələb etmirik. Biz bunu tələb eləyirik, partiyalardan tələb eləyirik. Və qanun əsasında da tələb eləyirik ki, qadınlar siyasətə gəlsinlər. Siyasətə gəlmələrində qadınlara dəstək olsunlar siyasi partiyalar, kişilər. Çünki verilişin son sualını ünvanlamaq istəyirəm. Ruzuqan xanım, hazırda vəziyyət nə yerdədir? Qeyri-hökumət təşkilatları nələr tələb edirlər və təklif edirlər? Bəs parlamentin üzvlərinin və deputatların münasibətləri necədir? Mən sualın birinci hissəsindən başlayıram. Qeyri-hökumət təşkilatları parlamentə nə təklif edirlər? Qeyri-hökumət təşkilatları parlamentə və ümumiyyətlə ölkə hakimiyyətinə nə təklif edirlər? Biz təklif edirik ki, gözlərini yaxşı açsınlar. Yerli hakimiyyət seçkilərində seçki prosesinə milyon 10 min qadın iştirak eləmədi, səs verməyə çıxmadı. Bu, çox ağır göstəricidir. Axırıncı statistikaya əsasən ölkədə 3 milyon 600 nəfər qadın yaşayır və onlardan 1 milyon 100 min qadın iştirak etmədi seçkilərdə. Bu, partiyaların seçicini itirməsi deməkdir. Gözlərini açsınlar, bu ehtiyatlara, resurslara baxsınlar. Bu, partiyaların seçiciləridirlər. Öz səslərini qadınlara çatdırsınlar və bu proseslərə qadınları da qoşsunlar. Əks təqdirdə onlar öz millətinin legitim nümayəndəsi ola bilməzlər. Bu təklifdir. Qeyri-hökumət təşkilatı qadınların gücləndirilməsi istiqamətində sıx əməkdaşlıq təklif edir, yardımçılıq təklif edir, siyasi partiyaların güclənməsini təklif edir. Proqramların hazırlanması prosesində yardımcı. Onlar beynəlxalq arenada götürdükləri öhdəlikləri yerinə yetirməlidirlər. Ölkə qarşısında götürdükləri milli cavabdehlikləri, öhdəlikləri yerinə yetirsinlər. Hərəkət fəaliyyət planlarını yerinə yetirsinlər. Ölkənin gələcəyinin inkişafı üçün hesabat versinlər.
Maraqlı söhbətlər üçün təşəkkürümü bildirirəm. Biz bu verilişdə qadınların siyasətdə rolundan danışırdıq. Gender bərabərliyindən danışırdıq. Sizə xatırladım ki, bizim verilişimizin qonaqları gender ədalətli gender bərabərliyi qeyri hökumət təşkilatının prezidenti Lusudan Qervalişvili və gender məsələləri üzrə mütəxəssis Maya Quprava idi. Xatırladım ki, bizim verilişimiz BMT-nin qadın məsələləri layihəsinin çərçivəsində hazırlanıb. Layihə isə Qadınlar Bərabərlik, Sülh və Şaf naminə adlanır. Maliyyə dəstəyi isə Norveç hakimiyyətindəndir. Ayrılıram, salamat qalın.